İqtisadi güc bizdədir, hərbi güc bizdədir, vətənpərvərlik ruhu bizdədir. Gün gələcək və bugün işğal altında olan torpaqlar azad olunandan sonra orada qaldırılacaq Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcək və hərbi paradda göstəriləcək. Biz bu müqəddəs günü yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan! Özə deyirsən ki, çox düşman öldürmüşsən. Amma sayını bilmirsən. Sən yerində olsaydın bunların adlarını da yazardın. Kəndinizi də bu yaxınlarda alacaqsan, elədir? Sağ ol, olsun. Allah'ın kəmin. Dördən Azərbaycan xalqı fəxr etməlidir ki, belə oğullar yetişir. Belə analar var ki, belə oğullar yetişdir. Və belə xalqla, belə əskərlərlə, belə zabitlərlə, belə qardaşlarla biz Qarabağı mütləq qayıtlarız. Qarabağın hər bir kəndində, hər bir şəhərində Azərbaycan bayrağı dalğalanacaq. Götürüb birinci səngərin üzərindən artıq keçib düşmənin ikinci eşalonda hərəkətimiz davam edir.